Kanalımıza müraciət edən Baxşov Yusif bildirir ki, qardaşı mərhum Baxşov Müqabil Laçın rayon icra hakimiyyətinin başçısı Agil Nəzərli və rayonun təhsil şöbəsinin rəhbərinin hədə-qorxusuna görə intihar edib. Əlavə edir ki, qardaşı işlə təmin olunmaq üçün ölkə prezidentinə, təhsil nazirliyinə və digər aidiyyatı qurumlara müraciət etsə də onu işlə təmin etmirdilər. Səbəb isə qardaşının Agil Nəzərli haqqında yazdığı statuslar olub. Buna görə dəfələrlə icra başçısının təhdidlərinə tuş gələn mərhum son çarəni intihar etməkdə görüb. Mənim qardaşım dəfələrlə ölkə prezidentinə, Daxili İşlər Nazirinə, Respublika Prokuroruna müraciət edib ki, işlə bağlı, işlə təmin olunsun. Hətta Baş Prokurorun qəbulunda olub, Təhsil Nazirinin qəbulunda olubdur. Sonra bu son günlər mən, atam, qardaşım, həmin qardaşımın işi ilə bağlı Rüstəm Subovun qəbulunda olmuşuq. Qardaşımı işlə təmin etmədilər. Ona görə ki, qardaşım son vaxtlar mediada və sosial şəbəkələrdə yazırdı ki, bizim icra başçısı Agil Nəzərlinin diplomu saxtadır, onun qaynatası yadelli düşmənlərimizə işləyib, özü fəraridir, hərbi xidmətdə olmayıbdır. Qardaşımın həmin bu yazılarla bağlı 4 il həbs edildi. Sonuncu dəfə bu son günlərdə qardaşım yenə də işlə bağlı özünə müraciət etdi, hədə-qorxu gəldilər qardaşıma, təhsilin müdürü də, icra başçısı da. Hədə-qorxu səni tutturacaq, səni öldürtürəcək, səni həbs etdirəcək. Bu gündə mənim qardaşım onlarla görüşüb, qardaşımı həbsindən hədə-qorxu ki, səni həbs elətdirəcək, səni öldürtürəcək, qardaşım məcburiyyət qarşısına gəlib, bu gün yazılı, öz dəsti xəddi ilə yazıb qoyub ki, məni Agil Nəzəri və Laçın rayon təhsil şöbəsinin müdürü məni hədələdilər, məni öldürtürəcəklər, məni tutturacaqlar, ona görə də intihar edirəm. Qardaşımı intihara məcbur edirəm, qardaşım intihar edir. Mərhumun qardaşı bu işdə icra başçısı Agil Nəzərlini və təhsil şöbəsinin müdiri Nicat Həsənovu təqsirli sayır və ölkə prezidenti İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və Daxili İşlər Nazirliyinə səslənərək qardaşının qanının yerdə qalmamasını, günahkarların cəzasını almasını istəyir. Mən ölkə prezidentinə, Respublikanın birinci xanımına, Mehriban xanım Əliyevaya, Daxili İşlər Nazirinə müraciət edirəm ki, mənim qardaşımın bir nömrəli ölümünə səbəb Laçın rayon icra hakimiyyətinin başçısı Agil Nəzərli və Laçın təhsil şöbəsinin müdiri Nicat Həsənovdur. Bizə köməkdarlıq eləsinlər, qardaşımın qanı yerdə qalmasın. Biz 7 qardaşıq, bizim hər birimiz də belə bir gün gözləyir, bizim taleyimiz təhlükə altındadır, biz qardaşların, ailə uşağımızın, hamımızın taleyi təhlükə altındadır. Mən güman edirəm ki, əgər belə davam eləsə, biz hamımızda intihar edəcəyik, intihar etməsək də belə Agil Nəzəri bizi ya tutduracaqdır, ya da bizi həbs elətdirəcəkdir.